Cəbhə bölgəsində yerləşən Tovuz rayonunda kənd təsərrüfatının digər sahələri kimi arıçılıq da ilbeil inkişaf edir. Arıçılıq gəlirli sahə olduğundan son illər rayonda bu sahəyə maraq xeyli artıb. Tovuzlu arıçılar son 3 ildə arı ailələrinin sayını artırıblar və növbəti illərdə arı məhsulları istehsalında yüksək nəticələr əldə edəcəklərini bildiriblər. Arıçılığın inkişafına əsas səbəblərdən biri də hər bir arı ailəsinə 10 manat subsidiyanın verilməsidir. Rayonun dağ kəndlərindən olan Əhmədabad və Əzaflı kəndlərinin arıçıları Asif Ələsov və Tofiq Hüseynov bildirib ki, yaşadıkları ərazilərdə qara tikən kolları daha çox olduğu üçün arılar bu bitkinin kollarının çiçəklərindən məhsul götürür. Bu isə balın daha keyfiyyətli və müalicəvi olmasına səbəb olur. Sözsüz ki, bu keyfiyyət məhsulun qiymətinə də təsir edir. Arının anası nə qədər gənc olarsa, arının qışdan yaza çıxma ehtimalı bir o qədər yüksək olur. Həm güclü olur, arının anası güclü olarsa, arı güclü olur. Zökə bitir, zökə ağacıdır, töləkə ağacıdır, ağacı qəyəndən götürür, qara tikəndən götürür, hər bir ağaçdan, çiçəkdən demək olar ki, götürür. Dağlıq olduğuna görə həm də çox yüksəkdir buranın çiçəyinin, deyək, bal verimi çox yüksəkdir, çox gözəl olur. Aranlarda, məsəl üçün, çiçəklər demək olar ki, bir o qədər də buradakı olan çiçəklər qədər yoxdur aranlarda. Ona görə də burada Əhmədabad kəndinin balı keyfiyyətinə və müalicəvi əhəmiyyətinə görə aranda olan ballardan çox yüksək və müalicəvidir. Mən 71 yaşını keçmişəm, 71 ildə mən arı içində doğulmuşam. Bu arı çox qiymətli şeydir. Hansı kənddə qara tikən varsa, elə hə deyək qara tikəndən arı tam bal çəkər. Elə bir vedra suya bir damızı marqaz qatırsam, onu qıpqırmızı eləyir. Bax, bu qara tikəndə nə varsa o bizim aləmimizdə deyək. O, balı daha da keyfiyyətlidir, çox keyfiyyətli olur. Maraqlısı odur ki, arıçı Asif Ələsovun 6 yaşlı övladı da artıq arı yeşikləri düzəltməyə başlayıb. Bu da gələcəkdə arıçılıq təsərrüfatı ilə məşğul olan yeni nəslin yetişməsi deməkdir. Mirqəmər Mənsimova, Kamran Əskiparalı, Arif Şəmşədoğlu, Səs TV, Tovuz.